mən şübhə etmirəm ki, biz istədiyimizə nail olacaq. Çünki yenə də deyirəm, bizim keçmişimiz, hədəfə doğru getdiyimiz sürət və nəticələr bunu deməyə əsas verir. Və əminəm ki, 2023-cü ildə bizi çox yaxşı anlar gözləyir. 2023-cü ilin ilk günlərində Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsi zamanı xalqımızın və ölkəmizin taleyinə əbədi yazılacaq əlamətdar hadisələrin anonsunu verdi. Qarşıdakı ən böyük hədəf Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpası, Konstitusiya quruluşunun bütün ölkə ərazisində bərqərar olması idi. Aprel ayında ekofəallar Qarabağda ermənilərin törətdiyi ekoterrora son qoymaq üçün Laçın-Xankəndi yolunda keçirdikləri 138 günlük aksiyası ilə nəhayət ki, məqsədlərinə nail oldular. Bununla həm də ermənilərə və onların havadarlarına bir daha bəyan edildi ki, Rusiya sülh məramlı kontingentinin yerləşdiyi ərazilər Azərbaycan torpaqlarıdır və bura nəzarəti ölkəmiz edir. Aprelin 23-də isə Dövlət Sərhəd Xidmətinin bölmələri Ermənistanla sərhəddə, Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi quraraq Azərbaycanın ərazi bütövlüyünü tam bərpa etdi. Üçüncü ilin sentyabrında isə Azərbaycan Qarabağda keçirdiyi bir günlük antiterror tədbirləri ilə bölgədə separatizmə bir dəfəlik son qoydu. Separatçı rejimin rəhbərləri, əli xalqımızın qanına batanlar həbs edilərək ədalət mühakiməsi qarşısına çıxarıldı. Azərbaycan suverenliyini tam təmin etdi. Konstitusiya quruluşu bütün ölkə ərazisində bərqərar oldu. Doğma xalqıma söz vermişdim ki, gün gələcək, biz Azərbaycan dövlət bayrağını işğal altında olan torpaqların hər bir güşəsində qaldıracaq. Qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. ...2023-cü il noyabrın 8-də vətən müharibəsində əldə edilən zəfərin 3-cü il dönümündə Xankəndidə keçirilən hərbi parad dövlətçilik tariximizin möhtəşəm hadisəsi kimi yaddaşlara köçdü. Bu böyük tarixi hadisədir. Azərbaycan xalqının çox əsrlik tarixində buna bənzər parlaq qələbə olmamışdır. 30 ildən sonra Xankəndi şəhərindəki stadionda keçirilən futbol yarışı isə idman tədbirindən daha çox siyasi və diplomatik məna daşıyırdı. Xankəndində vurulan qələbə qolu xalqımızın əzəli torpaqlarında əbədi yaşayacağının son nöqtəsi oldu. Bütün dünyaya sübut elədik ki, bu bizim tarixi əzəli torpağımızdır. Bu torpaqların sahibləri bizik, Azərbaycan xalqıdır. Biz buraya qayıtmalıydıq və qayıtmışıq. ...2023-cü ildə Qarabağ və Şərqi Zəngəzurda aparılan bərpa və quruculuq işləri geniş müsət aldı. Bunun nəticəsi olaraq Azərbaycanlıların doğma yurda, Laçına və Füzuliyə böyük qayıdışı başladı. Bütün hədəflərinə nail olan Azərbaycan 2023-cü ildə beynəlxalq münasibətlər sistemində uğurlu diplomatiyası ilə təkcə regionda və Türk dünyasında deyil, uzaq coğrafiyada da rolunu və mövqeyini möhkəmləndirdi. Qoşulmama hərəkatında sədrliyinin 4-cü ilini uğurla yekunlaşdıran ölkəmiz sülh və təhlükəsizliyin, ədalətin carçısına çevrildi. Beynəlxalq platforma rolunu oynayan paytaxt Bakı 2023-cü ildə də ardıcıl olaraq ilklərə imza atdı. Ölkəmizdə Speka həftəsi,
Astronavtika Kongresi keçirildi. BMT'nin iqlim dəyişikliyi üzrə Çərçivə Konvensiyasının Tərəflər Konferansının 29-cu sessiyasının, COP29-un, həmçinin Ümumdünya Şəhər Forumunun növbəti illərdə ev sahibliyinin Azərbaycana həvalə olunması ölkəmizin beynəlxalq aləmdə qazandığı nüfuz və etibarla yanaşı sahib olduğu böyük imkanların təzahürü idi. Müstəqillik dövründə Azərbaycan beynəlxalq ictimaiyyətin fəal üzvünə çevrilib. Bizim siyasətimiz hər zaman aydın, şəffaf və bir mənalı olub və dostların əldə olunması və əməkdaşlığın gücləndirilməsinə yönəlib. Beləliklə, Prezident İlham Əliyevin Heydər Əliyev ilə elan etdiyi 2023-cü il tarixə mühüm ictimai-siyasi hadisələrlə düşdü. Qarabağ və Şərqi Zəngəzurda yeni qəsəbə və kəndlərin təməli qoyuldu. Zəngəzur dəhlizinin reallaşması istiqamətində görülən işlər sürətləndirildi. Azərbaycan növbəti il üçün yeni hədəflərini müəyyənləşdirdi. Sudabə Cahangirli, Ceyhun Vaqifoğlu, Mirtahir Hüseynli, ATV Xəbər.